Salam hörmətli Ahlımanlı media kanalının izləyiciləri, hər birinizə xoş gəltdik. Mən bu gün sizlərə növbəti videomuzu çəkib göstərərəm. Bugünkü videomuz şurlar dilinin səs qətari ilə bağlı olacaq. Əgər sizin də istədiyiniz videolar varsa, yorumlar bölməsindən adınızı qeyd edə bilərsiniz. İstədiyiniz mahnıların adını qeyd edə bilərsiniz. Tərbiyə yoxdur, bir neçə mahnı istəyə bilərsiniz. Hər bir mahnını qeyd edin. Mən sizin yorumlarınızı oxuyub öz kejə dəftərimdə mahnıların adını yazıram və növbə ilə həmin videoları çəkib paylaşacam. Növbəti videolarda da həm dadlar muğamlar, həm qammalar, həm toy mahnıları, həm klassik mahnılar çəkilib paylaşılacaq. Artıq videolarımız daha tez-tez, daha yaxın vaxtlarda çəkilib paylaşılacaq. Çünki istəklər artıq çoxdur. Hər birinizin istəyini nəzərə alırıq və indi isə keçək videomuza. İndi isə keçək adımıza. R mayelə düşürlədin göstərərək ilk öncə ton, yarım ton, ton, yəni orta yarım tonlu 3 əsas təfravodun birləşməsindən əmələ gəlir. Zəncirvari qovuşaq uçlarla birləşməsindən əmələ gəlir şurlarımız. Eee, belə deyirəm. Ton, yarım ton, ton. Yəni orta yarım tonlu üç əsas tetra xodum, zəncirvari, qovuşaq üsulu ilə birləşməsindən əmələ gəlir. İndi biz r mayeni şurladı göstərək. To, yarım to, to. Bu alt tetra xoddur. Alt tetra xodumuzun 4-cü səsi ladın mayesidir. Qaydasını bilmək lazımdır, çünki digər tərənlərdən də vurmaq lazım olacaq. Ola bilsin bizə sual verinlər və ya hər hansı bir nəsə ifadə edik, onun Tanıtmək üçün biz bütün tanalıqlardan bilməliyik. Və ona görə qaydasını daha gözəl bilmək lazımdır ki, bütün tanalıqlardan istifadə edək. Aq tetrafodun 4-cü səsi və yaxud orta tetrafodun 1-ci səsi la dı mayəsizdir. Aq tetrafodumuzun ton, yarım ton, ton 4-ün səsi re yəşildir. Deməli oldu re mayəli şurlaq. Və yaxud da orta tetrafodun 1-ci səsi ton, yarım ton, ton birin sesi R'ye düşüyor. Demeli R mayeli şurladım Ton, yarım ton, ton. Bu alt tetrakod zenzirvari kovşak usulü ile orta tetrakod ile birleşti. Gördünüz zenzirvari. Ton, yarım ton, ton. Ve yine de en yeni terkibli üçüncü üst tetrakodumuz zenzirvari kovşak usulü ile birleşir. Ton, yarım ton, ton. Bir de göstereceğim. Ton, Yarım ton, ton, bu alt tetra kodumuz, ton, yarım ton, ton, bu orta tetra kodumuz, ton, yarım ton, ton. Bu ise üst tetra ve orta yarım tonlu üç əsas tetra kodun birleşmesinden elde edildi. Yol ise böyle. ton, ton. Yəni 1 ton, yarım ton, 1 ton. 1 ton, yarım ton. 1 ton, 1 ton, yarım ton. 1 ton. Eee, bəzi e, musiqiçilər, bəzi e, demə məçi musiqi təhsili olanlar tonları, yarım tonları hamısı bilir, amma bəzi izləyicilərimiz var, musiqi təhsili yoxdur, amma e, muğamların yolunu, adlanma yolunu bilmək istəyir. Belə izləyicilər çoxdur yorumlar bölməsindən yazır. Onun üçün e, yarım tonu tonu necə bilmək lazımdır? İki səs arasındakı ən yaxın məsafə e, yarım ton adlanır. İki səs arasında ən yaxın məsafə, yəni bu lö səsi ilə si səsi arasındakı ən yaxın məsafə gördüyünüz kimi lö si bemol və ya kod lö arks ola bilər. Lö si bemol. Ən yaxın məsafə Deməli, xromatik yarım ton olsa, L, L ties, diatoni xorsa L, 3 si, bimod. Ən yaxın məsafə. Vəçi yarım tonun birləşməsindən də 1 bir tona mənə qayıdır. Deməli, yarım üstə yarım qəliblər 1 tona verir. Yarım ton yarım tonuna qədərə də 1 ton. Yarım ton, yarım ton üst üstə gələndə olur 1 ton. Və bir, bir de Deməli, də göstərəcəm. Deməli, C ilə ton arasında görürsüz, ən yaxın məsafə budur. Orada qaradığın olmadığı üçün yarım ton olur malı piton tərəfimdə piton e, Burada böyəs 18 olacaq və ya xodur 15 və ya yarımdır. E, biz indi digər e, tanallıqlardan da göstərək. Məsələn, dol tanallığından yenə də deyirəm tərkibi əzbərləmək lazımdır. Və qaydanı gözümüzün önünə gətiririk. E, ton, yarım ton, ton. Yəni orta yarım tondu, üç əsas tetraxonun birləşməsi ilə mənalə gəlir və alt tetraxonun dördüncü səsi ladam mayesidir. Dördüncü səs, deməli, sol səsdən qursaq, dördüncü səs qərib düşür. Doğ ya. Olur, doğ mayelidir. Şurladım. Deməli, ton, yarım ton, ton. Bu alt tetraxon yenə zəncirvari qoşulmaqla birləşdirilir. Ton, yarım ton, ton. Yenə Orta tekrar üst üstte de göstereceğim zincir varı goşşakusurla birleşti ton yarım ton ton bir de göstereyim ton yarım ton bir ton yani ben bir tona ton diyelim ton yani bir ton yarım ton bir ton yine bir ton yarım ton bir ton ton bir ton yarım ton bir ton Bu yol. Oldu. Orta. Bizim bu yol oldu bizim şurlarımızın yolu. Yani do mayeli şurlarının yolu. Ee, diğer tanallıklardan hepsini daha götürsek. Biz de onu istifade ettik. Re'ni gösterdik. Mi'ni göstererek. Mi tanallığından. Mi hayali şurladı. Yine bir ton. Yarım ton. Bir ton. yenə 1 ton, yarım ton, 1 ton. Yenə zəncirləri qovuşub üsulla orta telefonla üst-üstə xətt birləşdirilir. 1 ton, yarım ton, 1 ton. Bir də göstərdim. 1 ton, yarım ton, 1 ton, 1 ton, yarım ton, 1 ton. 1 ton, yarım ton, 1 ton. Həmçinin fa mayelini şurlarla göstərək. Yenə həmin qaydada tərkibi bildik. E bir ton, yarım ton, bir ton, yəni altı dəfə bunu 4-cü səsi e-lərindən məni sorğduğu üçün bir ton, yarım ton, bir ton, bir ton, yarım ton, bir ton, bir ton, yarım ton, bir ton. Yəni göstərdim. Bir ton, yarım ton, bir ton, bir ton, yarım ton, bir ton, bir ton, yarım ton, bir ton. Deməli bu fa oldu bizim fa mayeli şuradakının ses katını ve sol panallığını göstererek yine, yine bir ton yarım ton bir ton yine bir ton yarım ton bir ton yine bir ton yarım ton bir ton bir de gösterelim bir ton yarım ton bir ton bir ton yarım ton bir ton bir ton, yarım ton, bir ton. Ee, biz göstererek, le amayeli şuralarını ses katarım bir ton, yarım ton, bir ton. Yine bir ton, yarım ton, bir ton. Yine bir ton, yarım ton, bir ton. Bir de göstereceğim. Bir ton, yarım ton, bir ton. tetraxod zəncirvari qoşuqsu ilə birləşdirir 1 ton, yarım ton, 1 ton. Yenə bu orta tetraxodlar da üst tetraxod zəncirvari qoşuqsu ilə birləşdirir 1 ton, yarım ton, 1 ton. C si, məyarı şurlarımızı göstərək. E, Yenə eyni qaydada fasəsindən başlayırıq. 1 ton, yarım ton. E, üzr istəyirəm, üzr istəyirəm. C1 e, si olurdu ki, biz F e, fasəsindən başlamalıyıq deməli 1 ton 1 ton. Eee və və artıq da məsələn bilirəm necə etmək olar e, buladan qürsüz mən orada xızır səfəri olverirdim asqalaq. Yəni siz e, necə hansı səsdən başlamağınız lazım olduğunu bilmək üçün yenə eyni qaydada tutaq ki, e, siçəcdən qormaq istəyirik. Yenə eyni qaydada arxaya saymaq olar. Yəni, Səsimiz biz bilirik ki alt tetra kodun 4-cü səsi ladın mayesidir. Alt tetra kodun 4-cü səsi, yəni biz si səsi ilə qururuq, tanal si tanal ilə qururuq. Yəni, biz alt tetra kodu tapma, 1-ci səsin tapmanı o zaman. Deməli, si-dirsə si-dən aşağı səsləri tapmalıyıq. 1 ton, yarım ton, 1 ton ara düşdü. Fatiha. Yəni si kursuz. Və indi kalacak da gösterelim. 1 ton, yarım ton, 1 ton. Ladin mayesi. Eee, yine 1 ton, yarım ton, 1 ton. Yine 1 ton, yarım ton, 1 ton. Bir de göstereceğim. 1 ton, yarım ton, 1 ton. 1 ton, yarım ton, 1 ton. Yine 1 tondur. Yarım ton, 1 ton. 1 ton, yarım ton, 1 ton. 1 ton, yarım ton, 1 ton. Yenə 1 ton, yarım ton, 1 ton. Eee, bu ağları biz e, fa səsinə baxaraq da yenə 1 ton, yarım ton, 1 ton sibi mol mayeliyi şurlad oldu. 1 ton, yarım ton, 1 ton. Yenə 1 ton, yarım ton, 1 ton. Yenə 1 ton, yarım ton, 1 ton. Bu oldu eee, si mayeliyi şurladıq. Fərq yoxdur biz dağçı toz yığısından götürülür və biz maye toz yığısındaqdan yenə eyni qaydada tonlara aşağı salıb təfə otura tapa bilərik 1 ton yarım ton 1 ton deməli son deyəsən düşür deməli 1 ton yarım ton 1 ton 1 ton, ton yarım ton 1 ton 1 ton, ton, ton yarım ton 1 ton Ə, növbəti dərsimizdə sizin istədiyiniz hər hansı bir video varsa, yorumlar bölməsindən adını qeyd edə bilərsiniz. Bütün istəklər nəzərə alınır. Həmçinin mahnılar, həm muğamlar, həmçinin qammalar sistemləri də var. Musiqi təhsili olmayanlar üçün çəkəcəm. Məllələr qammalı daha yaxşı bilir, amma nəzərə alın ki, çox insan qammalı bilmir, musiqi təhsili olmayıb, sıfırdan toyə gedənlər, yəni ona da qammal öyrətmək istəyirəm, ona da göstərəcəm. Videonu bəyənərsəz like edin, kanala abunə olun, kanala dəstək üçün videonun linkini öz WhatsApp, Facebook statuslarınıza paylaşa bilərsiniz. Həmçinin videonun linkini öz dostlarınıza göndərib onları da xəbərdar edə bilərsiniz, onları da kömək edə bilərsiniz. Bir daha təşəkkür edirəm. Gələn növbəti videolarda görüşənədik.